Salam əziz izləyicilər. Bugünkü bizim gedirdiyimiz yol Qazaxı, Bakıda yəni Qazaxa. Bura yaşımdır. Şəhərdir. Yəni şəhərdir yerləridir. Bura Qazaxa yaxın yerdir. Amma 3 saatimiz var. Yaxınlıqda gedir salonu. 2 saatimiz var. Hələ ki. 2 saatdə tez keçəcək. Və çox yavaş olmayacaq, çox sürətlə gedirəcək. Adamın fikri yayılanmaq var, yüzyanınca ikimizin yolu buyur əqrəb. Biraz da bizim ürək şey olacaq, 1-12 olacaq, 1 tamam olacaq. Orada 1 saat qalacaq, orada 2. Yəni biz də 2 orada olur hələlik. Amma söz bilmə var, əgər siz də tez çatmaq istəyirsiniz, 12 saatdə çatmaq istəyirsiniz. Sürət qatarla 6 saatda oradasınız. Sağ olun, bunu sizə Aynil əməli nəzərdən çatdırır. Goodbye.